Bazarda bax belə bir Kia Sorento'muz var. Dizeldir. Mühərrikin sepi yeni dəyişdirilib. Yəni bunu artıq dəyişməyə ehtiyac yoxdur. Qiyməti də münasibdir. 26.000 manata deyirik. Yəni deyirik, amma inşallah ki satanda təbii ki ortaq məxrəcə gəlib razılaşacağıq. Maşınımız 7 yerlikdir. Bunu xüsusi olaraq qeyd eləyim. 2010 modeldir, 2 motor dizel, üzərində olan yürüşü 190 min kilometrdir. Mən düşüm maşından aşağı və maşınımızı biraz da yaxından tanıyaq. Gəlsin operatorumuz. Dəri salondur, oturacaqların elektron idarə olunması, avtomat karovka, klimat kontrol, eko rejimi, yoxuş aşağı düşmə köməkçisi, faraların yuyulması, bir çox funksiyalar var. Sayarkən belə boğazım ağrıdı. Bir dənə rəngi biraz maraqlı rəngdir, bir dənə rənginə fikir verin. Yəni nə qara deyil, nə ağ deyil, ortası bir rəngdir. Maraqlı bir rəngdir, cəlb edən bir rəngdir. Bir dənə liku yoxdur, o da ki, bilmirəm bir sizin üçün nə qədər önəmlidir. Şəxsən mənim üçün o qədər önəmli deyil. Məndə Sorento var, 2014-dür. Liku yoxdur, o yoxdur, yoxdur da, yəni o qədər çox mənim üçün önəm kəsb eləmir. Kia-nın öz Koreyadan gəlmə ayaqaltılarıdır. Əsasən Koreyadan gələn maşındır, bu ayaqaltılar gəlir. Oturacaqlarda cırıq, sökük, hər hansı bir ciddi aşınma izləri mövcud deyil. Oturacaqlar səliqəlidir. Baqajına baxaq. Bir daha qeyd edirəm, avtomobil 7 yerlikdir. Yəni deyin biləsiniz. Avtomobil 7 yerlikdir. Baqajı qaldıraq. Bu da arxa oturacaqları. Həmişə izləyicilərim deyir ki, Elvin bəy 7 yerlik. Deməli belə bir maraqlı şey var. 7 yerlik istəyirlər, gəlib tapıb çəkirəm. 7 yerlik çəkəndə deyirlər ki, 5 yerlik çək. Çünki deyir, 7 yerdə deyir, baqajda balaca yer qalır. Qardaş, balaca yer qalır. Qatda da nə var ki burada? Qatda da nə oldu, sənə böyük yer. Hansı ki, 7 yer olanlar hamısı belə baqaj, 7-ci yer açıq sürmür ki. Deyir, 7 yerdə baqajda balaca yer. Bilirik də, balaca, əlbəttə. Yəni, bu sireni arasa girməlidir də, damı uyaz, söyləyik sireni yəni. Təkərlərinə baxaq. Təkərləri ortadır, yayı çıxardır, amma yəni belə gedər, yayı çıxardır. Motorxanaya baxaq. Motorxanada görə vəziyyət nə yerdədir? Axşam bazarı düzə bu bazarın axırlarına doğrudur. Biz də artıq yorulmuşuq, artıq ayaq üstə çətinliklə dayanırıq. Akkumulyatora baxırıq. Deməli, akkumulyator 2024 yazıb, nə yazıb? Təzə akkumulyatordur, nədirsə də. Motorun böyrünə baxırıq, bu hissələrdə yağ axıtma yoxdur, şınaqlarda tərləmə yoxdur, buraları təmizdir. Bu hissələr təmizdir, ümumi olaraq kapotu da baxaq. Əsas açkını çıxarıb baxıram ki, yəni tam dəqiqliyi ilə görüm ki, sizə dəqiq formada göstərə bilim. Ümumi qabaq hissəsi səliqəlidir, yəni qabaqda mənim gözümə çarpan hər hansı bir nöqsan müşahidə eləmirəm. Baxaq, bu rezini də çıxarıb baxaq. Yəni, altı təmizdir, altında elə bir şey yoxdur. Qəşəngdir. Belə dostlar, bu maşın lizingə də düşür, lizingə. İli yeni olduğu üçün, haradasa lizingə 8000 ilkin ödənişlə həll eləmək olar, yoluna qoymaq olar. 8000 ilkin ödəniş versən, istənilən rayon qeydiyyatına tək şəxsiyyət vəsiqəsi ilə bankda gecikməniz oldu, olmadı, problem deyil. Nağd qiymət 26.000-dir. Real alıcıyla danışıq olar, amma maşın yanında, yəni telefonda xahiş edirəm qiymət söhbəti eləməyin. Əlaqə nömrəsi deyirəm yazın, 055-834-34-05. Bir daha qeyd edirəm, 055-834-34-05.